2 fevral Azərbaycan Gəncləri Günü gənclərə həmişə böyük diqqət və qayğı ilə yanaşan ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Əsası Ulu Öndər tərəfindən qoyulan dövlət gənclər siyasəti Azərbaycan gəncliyinin inkişafında dərin izlər buraxıb. Bir çox sahədə olduğu kimi bu sahədə də Azərbaycan bir çox ölkələri qabaqlayıb. Bugün ölkəmizdə gənclər siyasəti mahiyyət və keyfiyyətcə yeni mərhələsini yaşayır. Gənclərin mənəvi inkişafı, vətənpərvərlik tərbiyəsi, xarici ölkələrdə təhsili, sosial müdafiə ehtiyacı olanların problemlərinin həlli istiqamətində görülən işlər, gənclər təşkilatlarının formalaşması və inkişafı üçün yaradılan şərait və imkan bu sahəyə böyük diqqətin nəticəsidir. Sosial həyatın bütün sferalarına nəzər salsaq, görərik ki, orada gənclər əksəriyyət təşkil edir. Azərbaycan gənclərinin inkişaf sahələrindən əgər biz bir neçəsini nəzər keçirsək, onlardan təbii ki, birinci təhsildir. Son illər Azərbaycanda təhsil sahəsində islahatlardır və müasir standartlara uyğun təhsil sisteminin formalaşmasıdır. Eyni zamanda həm də xaricdə Cənab Prezidentin sərəncamı ilə dəfələrlə deməli imkanlar olub ki, Azərbaycan gəncliyi xaricə təhsil alsın. Təbii ki, bu da gənclərimizi stimullaşdırır. Gənclərin inkişaf sahələrindən önəmli istiqamətlərindən biri də mədəniyyətdir. Bugün dünyanın ən mötəbər səhnələrində Azərbaycan gəncliyinin səsi eşidilir. Dövlətin bütün qanadları, hakimiyyət qanadlarında gənclər təmsil olunur. Bizim parlamentimizdə də 30%-ə yaxın gənc deputatımız var. Eyni zamanda icra strukturlarında, nazirliklərdə.